Bərdədə bu il ali məktəblərə qəbul olmuş gənclərlə görüş keçirilib. Tədbir iştirakçıları əvvəlcə Bərdə şəhərinin mərkəz meydanında Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edib önünə gül çiçək dəstələri qoyublar. Tədbirdə çıxış edən Bərdə rayon icra hakimiyyəti başçısı müavini, Yeni Azərbaycan Partiyası rayon təşkilatının sədri Fəqət Şadlinskaya təhsilin inkişafına göstərilən dövlət qayğısından, bu sahədə əldə edilən uğurlardan danışıb. Bildirilib ki, təhsilin inkişafı ölkəmizdə daim diqqət mərkəzində saxlanılır. Tədris müəssisələrinin maddi texniki bazası möhkəmləndirilir. Yeni məktəb binaları inşa edilir, mövcud məktəb binaları təmir olunur və yenidən qurulur. Respublikamızın digər bölgələrində olduğu kimi Bərdə rayonunda da təhsilin inkişafı istiqamətində mühüm işlər görülür. Təhsildə göstərilən xüsusi diqqət və qayğının nəticəsidir ki, rayon üzrə ali məktəblərə daxil olanların sayı ildən-ilə artır. Təhsil şöbəsinin müdiri Rızaqulu Şərifov diqqətə çatdırıb ki, qəbul imtahanlarında rayonun ümumi təhsil məktəblərindən ən yüksək nəticəni Zərifə Əliyev adına məktəb liseyi göstərib. Bu təhsil ocağını bitirən 93 məzundan 83 nəfəri imtahanlarda iştirak etmək üçün sənəd verib, onlardan 75-i ali məktəblərə qəbul olub. Qəbul imtahanlarında məktəb liseyi məzunlarından 18 nəfəri 500-dən çox, o cümlədən 8 nəfəri 600-dən yuxarı bal toplayıb. Bərdə şəhər 8 nömrəli tam orta məktəbinin məzunu Leyla Təhməzova rayon məzunları arasında ən yüksək nəticə göstərərək 695 balla Azərbaycan Respublikasının prezidenti yanında Dövlət İdarəçilik Akademiyasına qəbul olub. Tədbirdə çıxış edən Bərdə rayon icra hakimiyyətinin başçısı Vidadə İsayev tələbə adını qazanan gənclərə təbrik edərək onlara təhsildə və gələcək həyatda uğurlar diləyib, yüksək bilikli mütəxəssis kimi yetişməyə və vətənə ləyaqətlə xidmət göstərməyə tövsiyə edib. Çıxış edən gənclər görüşün təşkilinə, göstərilən diqqət və qayğıya görə minnətdarlıqlarını bildirib, onlar üçün yaradılan şəraitdən lazımınca yararlanaraq ölkəmiz üçün savadlı mütəxəssis kimi yetişəcəklərinə söz veriblər. Sonda 500-dən yüksək bal toplayan gənclərə hədiyyələr verilib. Cəbrə Məmmədov, Şamxan Cəlloğlu, Səs TV, Bərdə.